Danceability metodu improvizasiyanı öyrədir 1987-ci ildən bəri. Özəlliyi ondadır ki, inklüzivliyi gətirir, təcrid anlayışını cəmiyyətdə dəf etməyə köməklik edir. Yəni bütün insanlarla eyni zamanda işləyir. Bütün insanlar dediyimizdə zaten bütün insanlar, müxtəlif yaşda olan, əlilliyi olan və olmayan insanlar, uşaq, yeniyetmələr, ağıl şəxslər, qazilər və s. Biz insanları bir araya gətiririk və orada gərəksiz və sağlam bir mühit yaradırıq. Bu mühit kömək eləyir iştirakçılarda özünü, öz bədənini olduğu kimi qəbul eləməyə, bir-birini olduğu kimi qəbul eləməyə və birlik hissini oyadır və metod kömək eləyir iştirakçıların fiziki, emosional və psixi sağlamlığının yaxşılaşmasına. Danceability metodu imkan verir iştirakçılara özünü fərd olaraq ifadə eləməyə, bir-biri ilə kommunikasiya qurmağa, alternativ yolla kommunikasiya qurmağa, bir-birini hiss eləmək və aralarında bütün insanlar arasında olan bu əlaqəni hiss etdirməyə kömək eləyir. Bu necə baş verir? Deməli, metod improvizasiyanı öyrədir və Danceability metodu 200-dən çox fərqli tapşırıqlar var. Yəni müəllim heç bir hərəkəti göstərmir, heç bir iştirakçı onun dalınca təkrar eləməli deyil. Yəni hər bir tapşırıq hansısa bir keyfiyyətinin deməli inkişafına köməklik eləyir. Məsələn, bəzi tapşırıqlar, bir çox tapşırıqlar soft skills, yumşaq bacarıqların inkişafına köməklik eləyir. Eyni zamanda da empatiyanı gücləndirir və deməli insani dəyərlərimizi artırır. Beləliklə, bütün bu tapşırıqlarda hər zaman iştirakçı bir seçim eləməlidir. Bu da eyni zamanda köməklik eləyir ki, iştirakçılar dərsi artıq dərsdən sonra öz həyatlarında hər hansı bir dəyişiklik etmək istəyirlər və dəyişiklik də onların əlində olmasını hiss etdirir. Yəni ki, onlar artıq seçim edə bilərlər. Hər hansı bir məqamını yaxşılığa doğru dəyişdirmək üçün həyatlarında. O birisi tərəfi, özəl tərəfi ondan ibarətdir ki, müxtəlif iştirakçılar gəlirlər və dərslərdə iştirak edirlər və dərslər dediyim kimi qeyri-verbal, qeyri-şifahi kommunikasiyanı artırır və çünki biz bədənimizi istifadə edirik və hərəkət vasitəsilə bir-birimizdən ünsiyyət qururuq. Ancaq özəlliyi ondadır ki, dərsdən sonra biz yenə bir dairədə otururuq və artıq iştirakçılar bu zamanda, hərəkət əsnasında, bu dərs əsnasında yaşayan təcrübələrini artıq şifahi yolla öyrənirlər paylaşmağa bir-biri ilə, yəni heç tanımadığı olan insanlarla. Və beləliklə bizim yaşadığımız təcrübəni biz şifahi yolla paylaşanda bu artıq bizim biliyimizə çevrilir və bu xüsusiyyət gündəlik həyatımızda da istifadə eləyirlər, yəni iştirakçılar. Və o birisi tərəfi hansı ki paylaşmada önəmlidir, insan rahatlayır və yaxud hər hansı bir iştirakçı müxtəlif həyatında dönəmindən keçir və o düşünür ki, nəyə görə bu mənimlə baş verib, nəyə görə məhz mən bu yolu keçməli oluram və s. Artıq insanlar bir-biri ilə paylaşanda o hiss eləyir ki və anlayır, əslində o tək deyil. Bir çox insanlar var, hansısa müxtəlif etapdan, həyatın müxtəlif etapından keçirlər və yaxud əziyyət çəkirlər və yaxud bir emosional bir vəziyyətdən keçirlər və hiss eləyir ki və görür ki, o həyatda tək deyil, bir çox insanlar var və bu təcrübə ona həm də verir ki, o tək deyil və insanlar belə bir mühitdə bir-birini dəstəkləmək istəyirlər. Belə deyək, adi Danceability dərsini izah eləyim ki, təsəvvür yaransın bizdə. Deməli, müxtəlif şəxslər daxil olur məkana, mən onları qarşılayıram və sonra dəvət edirəm onları bir dairəyə. Biz kiçik bir informasiya veririk öz bədənimiz haqqında. Çünki bütün dərs, dediyim kimi,
inklüziv hərəkət və rəqs əsnasında qurulur və biz informasiya veririk ki, öz bədənimiz haqqında ki, özümüzü daha güvənli hiss eləmək üçün. Məsələn, mən deyə bilərəm ki, mənim dizlərim hal-hazırda həssasdır və yaxud mənim sol gözüm daha zəif görür və s. və s. Əgər kimdəsə paylaşmalı bir şey varsa, ondan sonra biz keçirik isinmə hərəkətlərinə. Necə adi kim gedibsə ya idman dərslərinə, ya rəqs dərslərinə, biz bilirik ki, bədəni isindirmək lazımdır ki, özümüzə zərər verməmək üçün daha aktiv hərəkətləri biz eləsək. Bizdə isinmə daha meditativ üsulda keçir və biz daha çox fokuslanırıq daxili orqanizmimizə, oradakı olan proseslərə və çox yumşaq, çox kiçik hərəkətlərlə, istədiyi hərəkətlərlə iştirakçılar başlayırlar özlərini, öz bədənini isindirməyə. Bu isinmə vaxtından da sonra dediyim kimi 200-dən çox tapşırıq var. Biz adətən bir dərs 1 saat, yarım 2 saat ərzində davam eləyir və bir dərsdə biz sadəcə 3 tapşırığı eləyə bilərik. Bu 3 tapşırıqda özəlliyi ondadır ki, məsələn 20-30 nəfər var və hər bir şəxsdə şans yaranır müxtəlif insanlarla bir qrupda olmağa. Məsələn, ilk öncə sən ikili qruplardasan, ondan sonra üçlü, beşli və ondan sonra artıq bütün 30 nəfər bir qrup olur. Yəni bir orqanizm kimi başlayırıq hərəkət eləməyə. Və bu özəldir, çünki bir praktikada sən müxtəlif olan insanlarla təmas yarada bilirsən, hiss eləyə bilərsən, kommunikasiya yaradırsan, yaradıcılıqla məşğul olursan. Çünki sürəkli müxtəlif seçimlər edirsən və görürsən ki, sən əslində məkanda müxtəlif yollarla, müxtəlif hərəkətlərlə, müxtəlif insanlarla təmas quraraq elə bil ki, məkanda bir dizayn qurursan, nəyisə yaradırsan və artıq dərsdən sonra səndə əldə etdiyin bu təcrübəni bu gündəlik həyatında da başlayırsan tətbiq eləməyə. Və bu tapşırıqlardan da sonra söylədiyim kimi biz yenə otururuq dairəyə və artıq şifahi yolla paylaşırıq. Həm də dairə önəmlidir, çünki bütün bu dərs əsnasında biz sürəkli hərəkət eləyirik. Hərəkət etdiyimizdə bəzi insanlar düşünə bilər ki, orada mən sırf rəqs eləməliyəm ya da ki, hərəkətlərim estetik olmalıdır. Bizdə belə bir şey yoxdur. Yəni istənilən sizin seçiminiz, istənilən kiçik bir hərəkət belə olsa, gözlərinizi bağladınız, belə açdınız, bu da bir hərəkətdir. Yəni hər hansı bir seçiminiz dəyərlidir, önəmlidir və bu hər hansı bir hərəkət okeydir. Yəni kimdə hərəkət limiti belə var, ona görə hər kəs iştirak eləyə bilər və bizdə prinsiplərdən biri də zamandır. Bizdə məsələn adi əgər biz desək rəqs dərslərinə gedəndə hər dəfə bir zaman var, hansı ki sən o ritmə ya da musiqiyə sən uyğun olmalısan. Bizdə belə bir şey yoxdur. Hər kəs öz seçdiyi zamanda, ritmdə hərəkət eləyə bilər ya da ki hərəkətsizlikdə qala bilər. Bu yenə sizin seçiminizdir. Əgər bizim dərslərə gəlmisinizsə, o demək deyil ki, siz mütləq hərəkət eləməlisiniz. Yox, siz gələ bilərsiniz və sadəcə iştirak eləyə bilərsiniz stulda oturaraq. Yəni biz hər zaman nəyə önəm veririk ki, hal-hazırda sizin üçün nə rahatdırsa, bədəniniz nəyə tələb eləyirsə, o hərəkətləri qurun. Elə bil ki, öz bədənimizlə biz dialoq qururuq. Yəni ki, öz bədənimizə imkan veririk danışmağa, özünü ifadə eləməyə. Deməli, Azərbaycanda biz nə etdik? Dərslərimizdə həm də biz dəvət elədik iştirak eləməyə müharibə iştirakçıları, qaziləri və biz bunu qrupanı yaradanda sadəcə onları yox, həm də ki, müxtəlif yaşda və xüsusiyyətlərdə olan insanları da dəvət elədik. Və bu qrupda yenə deyim ki, öz xüsusiyyəti nədir ki, davamlı olaraq şəxslər müxtəlif tapşırıqları eləyərək indiki anda olmalıdırlar. Çünki biz hər zaman xatırlayırıq iştirakçıları, səninlə nə baş verir, sən nə edirsən,
kiminlə ünsiyyət qurursan hal-hazırda məkanda və eyni zamanda məkanı oxumağa və başqa məkanda nə baş verir. Bu üçünü elə bil ki, bir anda eləyəndə sən nə keçmişi düşünə bilirsən, nə gələcəyi və bu sənə rahatlıq verir və hər hansı bir keçmişdə olan travma bu olsun, deyim, o olduğu halda belə sən 2 saat ərzində bunu düşünmürsən. Və yaxud iştirakçılar nə deyirlər, onların rəyləri, bəzilərində məsələn xronik bir ağrı olur və xronik bir ağrı ilə daxil olurlar. Dediyim kimi biz açılış dairəsində elə bil ki, bədənimizi skan eləyirik, tarayırıq bədənimizi, baxırıq nə baş verir bədən hissələrində və orada məsələn insanlar deyəndə və bədənləri haqqında informasiya verəndə və dərsin sonunda biz yenə bədənimizə dönəndə bir çoxları deyirlər ki, bu heç 2 saat ərzində mən o ağrını hiss eləməmişdim. Çünki onun fokusu tamamilə başqa bir yerdə idi. Həm eyni zamanda biz fokusu saxlayırıq bədəndə olan hissiyata, nə baş verir bədənimdə. Həm də ki, biz kiminlə ünsiyyət qururuq. Fokus bundadır. Və yenə deyim ki, iştirakçılarda bu rahatlıq hissini verir, hüzur verir, rahatlıq, bədənini daha yüngül hiss eləyirlər. Danceability metodu məktəblərdə istifadə olunaraq inklusiv mühitin yaradılmasında köməklik eləyir. Eyni zamanda da bullyingin qarşısını alınmasında mühüm rol oynayır. Biz gözləmirik ki, hər hansı bir çətin bir situasiya olsun. Əksinə, artıq kiçik yaşlarından başlayaraq, məsələn, ibtidai sinif müəllimlərinə bu metodu keçərək, təlim keçərək onlar öz dərslərində bunu tətbiq edirlər. Həm idman dərslərində ola bilər, həm də ki, gündəlik hər hansı bir dərsi keçəndə onlar deyə bilərlər ki, okey, biz 5 dəqiqəlik bir fasilə eləyirik özümüzü yenilənməyə üçün və beləliklə bütün sinfi bir qrup olaraq işləməyə deməli dəvət edirlər. Sanki team building işini aparırlar məktəblərdə və əgər biz beynəlxalq bir örnəyi mən desəm, Amerika Birləşmiş Ştatlarında məktəblərdə istifadə olunurdu. Özəlliklə o məktəbdəki şagirdlər arasında sağlam münasibət yox idi. Əksinə aqressiv bir mühit var idi və deməli nümunə göstərdi ki, mütəmadi olaraq Danceability metodu dərslərindən sonra bu şagirdlərdə emosional və psixi sağlamlığın yaxşılaşdırmasına gətirib çıxartdı və şagirdlər arasında sağlam münasibətinin qurulmasına köməklik etdi. Məktəblərdə Danceability-nin keçirilməsi mənim fikrimcə çox önəmlidir. Nəyə görə? Biz nə qədər az yaşdan başlasaq deməli aşılanmağa ki, hər bir şəxsin həyatı önəmlidir. Hər bir şəxs müxtəlif ola bilər, ancaq o dəyərlidir. Bu cür biz məqamları aşılasaq, artıq gələcəkdə bu həm də məişət zorakılığın faizinin aşağı düşməsinə gətirib çıxardacaq. Eyni zamanda şagirdlərdə biz yumşaq bacarıqların inkişaf etməsinə köməklik eləyirik. Onların yaradıcı potensialının aşkar edilməsində köməklik edirik. Bu cür bədən yönümlü praktikalar dediyim kimi emosiyalarımıza hakim olmağa, yəni belə deyək, şuur, bədən, emosiya, ruhani halımız bunu bir vəhdət şəklinə gətirməyə, bir balansın içində olmağa bizə kömək eləyir. Bizi izləyən şəxsləri hər birini dəvət eləmək istəyirəm ki, həyatında bir dəfə belə olsa Danceability metod dərslərinə qatılsınlar və təcrübə etsinlər. Təcrübə etsinlər necə ki, daha rahat öz bədənində olmaq, özünü çox rahat ifadə edə bilmək və həyatında tək olmadığını bir daha anlamaq.